Çok güzel şaşırılabilirim. Direktörümüz dedi ki buyursun Hüseyin cevap versin. O zaman da ben cevap vererek Şah İsmail atasının adını çalışmıştı. O zaman da ben atasının adı yadımdan çıkmıştı. Atasının adı yadımdan çıkmıştı. Tamamıyla yadımdan çıkmıştı atasının adı. Dedi ki bir de yeniden size geldikteysem sorsacağım. Çok tesir olsun ki yoklama gelmedi yeniden. Ya öğrenmişim hal hazırda atasının adı Heydar olubdur. Ben. Səhv etmirəmsə, Aşurbanipal adlı şəxsdir. Qədim Türk ortak yazılı abidəsidir. Bilqamış dastanı bildiyim qədər çoxdan oxumuşam. Bir neçə adı var, bəziləri... Bəli, burada əsasən uzun ömürlülüyün sirləri aşılanır. Yəni, əbədilik axtarışına çıxan, əbədi həyat axtarışına çıxan insanların düşüncələri əks olunur. Aşurbanipal tərəfindən. Əgər çətinlik çəkəcəksinizsə, mən deyə bilərəm sualın cavabını. Aşurbanipal tərəfindən toplanıb. Deməli, tip termometrinin şkalasındakı sonuncu rəqəm hansıdır? 42. 42. Hədə qızdırma, hə, 38, 40, 42 ucu ölür. 42. Hərarəti ölçən deyirsinizsə, bu mənim fikrimcə 42-dir. Bəli, tamamilə doğrudur. Sualımız belədir ki, yerin səthə yaxın olan yuxarı hissəsi necə adlanır? Coğrafi sualdır, çox maraqlı sualdır. Yer qabığı adlanır. Aha, bəli, tamamilə doğrudur. Yer qabığı, ay Allah, adi sual deyil bu. Mən bir şey başqa şeylər fikirləşirəm. Bildiyimiz kimi yerin layları var da, süxurlar var, yer qat-qatdır. Yer, yəni yerin üstü, üst qabığı bir növ. Bəli, o yer qabığı adlanır. Biz onu coğrafiya fənnindən keçmişik. Yer qabığı. Yer qabığı. Coğrafiya fənnini necə oxumusunuz məktəbdə? Belə də normal. Normal. Mən axı dedim axı tarix fənnini xüsusən sevmişəm. O biz fənnə hörmətim onu normal oxumuşam. Bəli, buyurun. Bu da Azərbaycanın coğrafiyası ilə bağlı olan. Bəli, onun zaman onu bilərik. Azərbaycan coğrafiyasından da əlbəttə ki bilərik. Buyurun. Sual belədir ki, Azərbaycan Respublikasının ən hündür nöqtəsi haradır? Mənim fikrimcə bu coğrafiya sualının cavabı Bazar düzüdür. Ən hündür nöqtəsi Bazar düzü, Bazar düzü adlanır. Qusar rayonunda yerləşən Bazar düzü. Bazar düzü. Bazar düzü. 7-ci sual isə belədir ki, insanın neçə süd dişi olur? 2. İnsanda 20 süd dişi var ki, biz bunu uşaq vaxtı deməli 2-2 bir-bir çıxır, ondan sonra biz dəyişirik.